Motosikletə yeni başlayanların ilk 1000 kilometrdə etdiyi səhvlər və yersiz özünə inam dövrü haqqında danışacağıq. Təcrübələr göstərir ki, yeni başlayanların ən çox səhv etdiyi dövr ilk günlər deyil. Məhz hər şeyi öyrəndiyini düşündüyü ikinci və üçüncü həftədir. Artıq muftanı rəvan buraxmağı, bütün ötürücülərdə rahat hərəkət etməyi öyrənəndən sonra beyin mən bu işi həll etdim siqnalını verir. Məhz bu an diqqətin azalır, azgözlüyün sürətini artırır və qəza riski maksimuma çatır. Əgər siz hər şeyi öyrənmisinizsə, sadəcə şəhərdə sürməyə qorxursunuzsa, biz motivasiya olaraq bilirik ki, şəhərə çıxmaq qorxusu yalnız düzgün sistemdə yox edilə bilər. Tələbələrimiz sadəcə motosikleti təlim ərazisində sürmür. Onları mərhələli şəkildə açıq tıxacına hazırlayır. İlk dərslər tamamilə boş və geniş ərazidə keçirilir. Meydançadan sonra birbaşa şəhər tıxacına girilir. Yolun ən boş olduğu gecə saatlarında geniş küçələrdə ilk yol təcrübənizi qazanırsınız. Tədricən biraz daha maşınların çox olduğu saatlara keçid edirik. Təlimin sonunda tələbəmiz Bakının ən sıx tıxaclarına daxil olur. Maraqlısı budur ki, bir neçə gün əvvəl motosikleti yerindən tərpətməyə qorxan tələbə şəhərin ən sıx nöqtələrində elə mükəmməl sürür ki, buna özü də inana bilmir. Bu yolda peşəkar dəstək almaq sizi aylar boyu edə biləcəyiniz səhvlərdən xilas edəcək.